Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindən erməni silahlı dəstələrinin ordumuzun Ağdamın Əlağalı kəndi istiqamətində yerləşən bölmələrini atəşə tutması və atəş nəticəsində hərbi qulluqçularımızın yaralanması ölkə ictimaiyyətində narahatlıq yaradıb. Rusiyalı hərbçilərin öhdəliklərinə zidd olaraq erməni separatçılarını tərksilah etməməsi və onların cinayətlərinə mani olmamaları təbii ki, Azərbaycan tərəfindən qəbul olunacaq məsələ deyil. Əgər Rusiya sülh məramları 3 ölkə rəhbəri arasında imzalanan 10 noyabrda qüvvəyə minən birgə bəyanatın 4-cü bəndini yerinə yetirsəydilər, həmin atəşi açan erməni silahlısı həmin mövqeylərdə bugün olmayacaqdır. Dolayısıyla Azərbaycan ordusunun, hərbi qulluqçusunun yaralanmasında Rusiya sülh məramlılarının öz fəaliyyətlərinə səhlənkar yanaşması da bir əhəmiyyətli rol oynayır. Bu proseslərdə Rusiya sülh məramlıları özlərini sanki ermənilərin bir xilaskarı kimi aparmaqdan vaz keçməlidirlər. Onlar funksiyalarına uyğun olaraq bitərəfliklərini qorumalı və birgə bəyanatın şərtlərindən kənar heç bir funksiyanı yerinə yetirməməlidirlər. Odur ki, bu məsələ kifayət qədər ciddi və kritik bir məsələdir. Düşünürəm ki, bu artıq aidiyyəti üzrə sülh məramlıların və onlara rəhbərlik edən orqanların nəzərinə bu məsələlərlə bağlı narahatlığımız çatdırılıb. Baş verən hadisə ilə bağlı Rusiya sülh məramlı kontingentinin məlumatlandırılmasına baxmayaraq, nə Rusiya Müdafiə Nazirliyi, nə də sülh məramlı kontingentin rəhbərliyi açıqlama verib. Bu da Rusiya sülh məramlılarının Qarabağda olduğu 7 ay ərzində erməni separatçılarını tərksilah etmək planlarının olmadığını göstərir. Təbii ki, bütün bunların qarşısının alınmasının yeganə yolu Qarabağdakı erməni separatçılarının tamamən tərksilah olunmasından keçir. Erməni silahlı birləşmələri tam olaraq tərksilah edilməyibdir. Və bu hadisənin arxasında mən birbaşa Rusiyanın, Rusiya sülh məramlı kontingentinin, onun rəhbərliyinin dayandığını da ehtimal edirəm. Bu hadisələrə lazımı qiymət verməsə Rusiya sülh məramlı kontingentin rəhbəri, bu o fikirlər doğruldu ki, bu işin arxasında onlar var, ya məqsəd Köçəryanla bağlıdır, ya da ermənilərin Xan kəndindən çıxıb getməsinin qarşısını almaqla bağlıdır. Ermənistanla sərhəddə tez-tez insidentlər baş versə də, təxribatların qarşısı yerindəcə alınıb. Lakin atəşkəsin bu dəfə Azərbaycanın daxilində, xüsusən də Rusiya hərbçilərinin nəzarət zonasında pozulması, onların erməni separatçılarını tərksilah etməklə bağlı Moskvadan müvafiq təlimat almadıqlarını göstərir. Vəziyyətin belə davam edəcəyi təqdirdə Azərbaycanın adekvat addımlar atacağı real görünür. Mərahim Nəsib, Gülnar Muradova, Baku TV.